Diz oynağı patologiyalarından çox geniş yayılmış bir patologiya diz oynağının artroz xəstəliyidir. Artroz xəstəliyi oynaqların ümumiyyətlə tərifi belədir. Degenerativ, destruktiv, xroniki, progressivləşən xəstəliyidir. Daha çox xanımlarda olması müəyyən yaşdan sonra orqanizmdə hormonal balansın pozulması ilə bağlı qığırdaq toxumasının elastikliyinin azalması. Yəni oranın hidrofilliyin, toxumanın susuzlaşması nəticəsində elastiklik azalır və bundan sonra artıq qığırdaq toxuması gündəlik hərəkət üçün lazım olan amortizasiya funksiyasını yerinə yetirə bilmir. Lazımı şəkildə yerinə yetirə bilmir və burada getdikcə toxuma hüceyrələri zədələnir. Hüceyrələrin zədələnməsi nəticəsində iltihabi proses meydana çıxır. Sinovit deyirik biz buna elmi dildə. İltihabi prosesin meydana çıxması ilə oynaq daxili patoloji mayenin miqdarının artması, qığırdağın özünün keyfiyyətinin daha da azalması, qığırdağın nazikləşməsi, oynaqların deməli sümük toxumasında çıxıntıların, elmi dildə desək osteofitlərin meydana çıxması, oynaq yarığı məsafəsinin azalması, bu kimi dəyişikliklər baş verir və oynağın ümumi həyat keyfiyyəti, ümumi yük götürmə qabiliyyəti pozulur. Ümumiyyətlə artroz dedikdə həm də deyirik ki, oynaq müqaviməti və onun üzərinə düşən yük arasındakı disbalans nəticəsində meydana çıxan xəstəlik. Xüsusən risk faktorlarına, qadınlarla yanaşı çəkinin çox olması da olduqca vacibdir. Bir sıra iş, ayaq üstü görülən işlər, ağır işlər və s. bunlar da risk faktorlarından sayılır. Artroz xəstəliyinin əlbəttə ki, düzgün müalicəsi üçün düzgün diaqnostikanın aparılması olduqca vacibdir. Diaqnostikanın aparılmasında pasientimizin şikayətləri, fiziki müayinələr, sorğular, rentgen müayinəsi, müxtəlif qan təhlilləri özünə məxsus rol oynayır. Bir sıra patologiyaları inkar eləmək üçün, bir sıra məsələləri aşkar eləmək üçün rentgenin rolu haqqında iki kəlmə demək istəyərdim ki, rentgen burada oynaq yarığı məsafəsinin darlığını göstərə bilir, oynaqdakı subxondral sklerozu göstərə bilir, sümük çıxıntılarını göstərə bilir, osteofitləri göstərə bilir. Amma bundan sonra oynaqda qalan digər komponentlər haqqında yaxşı söz söyləmək üçün ultrasəs müayinəsi olduqca əhəmiyyətlidir. Bildiyiniz kimi diz oynağı təkcə 3 sümükdən ibarət deyil. Diz oynağının digər yumşaq toxuma komponentləri də var. Yəni bu oynaqda burada ekranda biz görsək hal-hazırda vətərlər vardır. Deyək ki, burada bir suprapatellar resesdə suprapatellar kisə üzərində biz görürük. Burada 4 başlı əzələ vətərini hansı ki bir başa bağlanıbdır diz qapağına. Burada biz but sümüyünün üzərindəki həmin o kisəni görürük. Buradakı orada hər zaman biz oynaq mayesindən danışırıq. Həmin kisəyə oynaq mayesi toplanmışdır. Baxsız mı kompresiya zamanı buradakı hipoexogen qara görünən sahənin ölçüsü kiçilir. Həmin o oynaq mayesi burada basarkən probun ucu ilə o azalır və çoxalır. Burada eyni zamanda bir sıra digər bağlar vardır. Medial kolateral bağı halarda biz görürük. Eyni zamanda biz hər zaman danışırıq ki, xalq arasında oynağın qığırdağı yeyilibdir. Qığırdağın ölçüləri bu qədərdir. Amma heç bir müayinə ilə nə pasient, nə həkimlər adətən bu oynaq qığırdağını görmürlər və ölçmürlər. Ancaq mən də qeyd etmək istəyərdim ki, hal-hazırda ekranda gördüyümüz həmin bu diz oynağının qığırdağıdır. Gördüyünüz bu dalğavari xətt məhz onun altındakı sümük toxumasıdır burada. Əgər konkret bu pasientdən danışdıq, qığırdaq toxumasında müəyyən degenerativ dəyişiklər vardır. Toxumanın səthi nahamardır, subxondral sümüyün sklerotik olduğunu görürük. O cümlədən iç tərəfdə, medial tərəfdə qığırdaq qalınlığının əhəmiyyətli dərəcədə azalmasını görürük. Və biraz əvvəl də dedik ki, oynaq mayesinin də miqdarını burada görmək olur. Oynaq mayesi var mı, yox mu? Bu şəkildə saxlayın zəhmət olmasa. Burada biz artıq baxdıqda suprapatellar resesdə oynaq mayesini görürük. Həmin bu gördüyünüz hipoexogen sahə isə oynaq mayesidir. Yəni nəyi qeyd etmək istəyərdim? Müraciət edirlər, qığırdağımız yeyilibmi bilmirik, oynaqda maye var mı bilmirik və s. bu kimi şikayətlər. Mən sizə qeyd etmək istəyərdim ki, ən yaxşı müayinə üsullarından biridir ki, birincisidir ki, ultrasəs müayinəsi. Biz rahat şəkildə burada oynaqda olan mayenin miqdarını görə bilirik, oynaq qığırdağını görə bilirik, onun ölçüsünü görə bilirik, onun nə qədər degenerasiya uğramasını görə bilirik və bunlarla da bağlı müalicə tədbirləri təklif edə bilirik. Eyni zamanda ultrasəs müayinəsinin avantajları nədən ibarətdir? Bu müayinə çox rahat şəkildə icra oluna bilir.
Bu müayinə risksizdir, burada heç bir şüa yoxdur. Bu müayinə təkrar-təkrar icra oluna bilər. Bunlarla və oynaqlar hərəkətli funksional quruluşlardır. Və biz bəzən oynağı müxtəlif pozisiyalarda qiymətləndirməliyik. Deyək ki, bükülmə vəziyyətində, açılma vəziyyətində və s. Bunun üçün də ultrasəs yeganə metodikadır ki, həmin hərəkətli halda biz yoxlaya bilirik. Nəhayət, qadınlarda, hamilə qadınlarda nələrdə duran, qocalarda, uşaqlarda bu müayinəni aparmaq olduqca əlverişlidir və nəhayət, bu prosedur, bu müayinə metodu ekonomik baxımından da olduqca əlverişlidir.